Ahmet'in kazasını bu zaman gazlar ve teselli mitingimizi Azerbaycan Respublikası Devlet Himni'nin sadalarıyla aşırı evan etmek istiyoruz. Azerbaycan! Başında bu meydanda keçirilen mitinglərdə, rayonlarda keçirilen görüşlərdə, sosial şəbəkələrdə Azərbaycanlılar, Azərbaycan gəncliyi bizimlə oldu. Ona görə də təşəkkürlər Azərbaycan. Yağış olsa da, qar yağsa da bura yığıldıq. Sübut elədik ki, biz Azərbaycan xalqı, biz gəncliyi bu diktatura ilə, bu saxtakar hakimiyyətlə barışmarıq. 9 oktyabrda seçkiyə gələnlər Cəmil Həsənliyə səs verdi, seçkiyə gətirilənlər məcbur sürətdə bu hakimiyyətə səs verdirdilər. Bu hakimiyyət bu seçkini saxtalaşdırdı. Çünki Azərbaycan xalqının iradəsi zorlandı. Şərqdə, İslam şərqində ilk demokratik respublikanı biz qurmuşuq və bu milli şurada bu ölkə demokratiyanı gətirəcək. Bu hakimiyyət ölkəni Dərə Xəlvət Tülkü bəy üsul idarəsindən idarə edir. Tələm-tələsik andismə mərasim keçirtməklə, islahatlar adı ilə hökuməti təsdiq elədilər. Bir ölkəni ki, Gənclər Nazirinin 51 yaşı ola, o harda hansı islahatdan danışmaq olar? Bir ölkədə ki, kənd təsarifatı bərbad günə salına, ancaq kənd təsarifatın bərbad gürdə salanı gətirib baş nazirin mavini qoyarlar. Bir ölkədə ki, 2003-cü ildə bu xalq İsa Qəmbər hakimiyyətə gətirdi. Meydanlara çıxan insanlar əzəni gətirib müdafiə naziri qoydular. Bu hakimiyyətin ədalətidir. Bu hakimiyyət ölkədə təhsili, səhiyyəni bərbad günə salır. Ölkədə təhsil yoxdur. O, kənd məktəblərində uşaqlar dərsə getmir. Bu hakimiyyət uşaq əməyindən istismar edirlər. Məktəblərdə, universitetlərdə tələbələrə dərs kesilmir, saxtakarlıq öyrədilir. Çünki bu hakimiyyətin mayası saxtakarlıqla yoğrulur. Cəmilbər! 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 Hər kəsi salamlayıram. Və ilk növbədə bizim həbsdə olan gənc siyasi məhbuslarımızın, əqidədaşlarımızın sizlərə salamlarımı çatdırıram. Onlar da həmçinin mübarizəmizin davamlı olmasını, ardıcılı olmasını bizə dəfələrlə vurğulurlar və biz bu mübarizəni ardıcıl davamlı aparmalıyıq və onların da azadlığa çıxması bizim mübarizəmizdən asılıdır. Eşq olsun sizlərə, eşq olsun əqidədaşlarımıza. 9 oktyabr prezident seçkilərindən Demokratik Qüvvələrin Milli Şurasının vahid namizədi Profesör Cemil Həsənliyə verilir. Sevgili millet, uca halk. Meydanlardayız.
İlahi, sen bu milletin vefasına bak, demokratiya sevdasına bak ki, göydən yağış tökə-tökə başına meydana toplaşıb eşq insan. Değerli dostlar, biz yeniden meydanlardayız. Mən ilk növbədə bugünkü mitingə Demokratik Qüvvələrin Milli Şurasının sədri böyük ziyalımız, böyük fikir adamımız Rüstəm İbrahim Bəyovun salamlarını çatdırmaq istəyirəm. Dəyərli dostlar, mən dəfələrlə demişəm ki, 9 oktyabrdan sonraki Azərbaycan, 9 oktyabra qədərki Azərbaycan deyil. Baxın bu meydana, baxın dalğalanan bayraqlara, kölgəsinə sığındığımız üç rəngli ay ulduzlu bayrağa ötən bizim mitingimizdən sonra biz bu bayraq uğrunda mücadilənin şahidi olduq. Bir bacımız Azərbaycan bayrağının qorunması, onu öz başının üzərində ucaltmasının bir mübarizəsini keçdi. Bayrağı qorumalı olan, qanun üzrə qorumalı olan qüvvələrə dedi ki, bu mənim bayrağımdır. Bu İlham Əliyevin bayrağı deyil, bu mənim bayrağımdır. Eşk olsun Kemal'e. Geleceğimiz de özünde ehtiva eden, bu ruhumuzun hopduğu bu bayrak var. Bizi hedeflere doğru aparan bayrak, bizi galibiyete doğru aparan bayrak. 1920. ilin aprel günlerinden küçük bir hadisəni sizə xatırlatmaq istəyirəm. Bütün dünyanı məhəbbət cazibəsinə salmış Əli və Nino əsərinin qəhrəmanı Əli xan Şirvanşir aprel işğalından sonra seçim qarşısında qalıb ya canı qədər sevdiyi Nino körpə qızına qoşulub xaricə getməli idi ya da körpə qızı yaşında olan Cumhuriyet uğrunda mübarizah aparmalıydı. Əli xan Şirvanşir ikincin sesdi. Müstəqillik uğrunda mübarizədə canın fəda verdi. On minlərlə Azərbaycan gəncinin seçimi idi. Gəncliyə eşq olsun. Oktyabr 2013-cü il mitingində aşağıdakı məsələlər qət edilir. 1. Seçkidən əvvəl və sonra həbs edilmiş siyasi və vicdan məhbusları bir an öncə azadlığa buraxılsın. 2. Seçkinin kütləvi saxtakarlıqla keçirilməsinə dair yerli və beynəlxalq ictimaiyyətin rəyi nəzərə alınsın. 3. Müstəqil mətbuata, o cümlədən Azadlıq qəzetinə qarşı hakimiyyətin mərkəzindən təşkil edilmiş birbaşa və dolayı təzyiqlərə son qoyulsun. 4. Bu tələblərin yerinə yetirilməsi üçün hakimiyyət bir an öncə təxirə salınmaz tədbirlər görsün. Demokratik Qüvvələrinin Milli Şurası, Bakı, 27 oktyabr 2013-cü il.